Assalomu alaykum, online assistent YouTube kanali foydalanuvchilari va Pepsi chiqmasdan hali ham kuzatayotganlar, hammaga assalomu alaykum. Biz video darslarimizni davom ettiramiz. Bugungi video darsimiz o'zi aslida C-type kutubxonasiga o'tmoqchi edim, lekin esim achib ketib qoldi. Ya'ni bitta aybim bo'ldi kursni boshlaganimda, ya'ni video kurslarini boshlaganimda o'zimga reja qo'ymadim. Mana aybim bo'ldi va orada bir nechta mavzular qolib ketib qoldi va ushbu mani YouTube kanalim faqatgina C dasturlash tilini biladiganlar uchun takrorlash, lekin bugun qanaqadir mavzuni o'tib kelganlar uchun mustahkamlash uchun xizmat qilgan bo'lib qoldi. Shu sababdan kelinglar. Mayli, endi formatim shunaqa format bo'lib qoldi. Endi tushuntirilmagan mavzulardan boshlab men boshqatdan tushuntiraman, ya'ni orada qolib ketgan mavzularda yetib olamiz. Ya'ni bugungi mavzuyimiz deb qarang. Mavzuyimiz switch case mavzusi bo'ladi. Qolib ketgan mavzulardan bittasi ekan. Ko'rishda davom etinglar. Qanaqa zarar bo'lmaydi hech kimga, shunchaki takrorlash bo'ladi biladiganlar uchun. Fayl ochib olamiz. C dasturlash tilida. Mash. Bizga boshqa ortiqcha kutubxona kerak emas hozircha. Xo'p. Switch case mavzusiga to'xtalamiz. Bu juda ham oddiy mavzu. Switch case bu if else ning bitta ko'rinishi, faqatgina bizda ko'p if else bo'ladigan bo'lsa, ya'ni variantlar soni ko'p bo'ladigan, ya'ni tanlovlar soni ko'p bo'ladigan bo'lsa, tanlashda yordam beradigan narsa, boshqa hech qanaqa afzal taraf yo'q. Afzal taraf shuki, siz qatori tejaysiz va if else if else if else if else deb yozib tashlamaysiz ham yoqqa. Xo'p, mana biz masalan foydalanuvchidan so'raymiz. Printf deymiz. Mana qochib olishimiz kerak. Int deymiz deb, masalan, masala qolaylik oddiyroq. Foydalanuvchi son qizadi, biz oy qaysi oyligi chiqartirib berishimiz kerak. Masalan, sanalarda yozamiz-ku 02, 03, 02 bo'lsa fevral shunaqa. Masalan, oy degan o'zgaruvchi ochib oldik. Bu int tipida bo'lsin, printf dedim. Mana hammasi, mana sonni qilting deylik. Sonni qilting deb yozib chiqadi. Va buni scanf qilaman. Men nimaga? Ya'ni foiz berib turib, buni men oy degan o'zgaruvchiga o'zlashtirib oldim. Mana endi shu joyda if else ketadi, ya'ni if else agar men hozir mana bunaqa chiqishim kerak. If deyman. Xo'sh. If deyman. Oy teng bo'lsa, masalan 1 ga deb pastdan masalan printf birinchi qaysi oy bo'ladi? Yanvar deb yozishim kerak, to'g'rimi? Ikkinchisi yana bitta if bo'ladi. Yana bitta, yana bitta, yana bitta, yana bitta if bo'laveradi. Shunaqa dars davom etib ketadi, qatorlari tejalmaydi. Yana bitta narsa aytib qo'shib ketay. Masalan, if va har qanaqangi funksiya, masalan, for bo'ladimi, while bo'ladimi, o'zidan keyingi bitta qator bo'ladigan bo'lsa, unga tegishli bo'lgan qator bitta bo'ladigan bo'lsa, bunaqa figurali qovus ochishimiz shart emas. Agar bittadan ko'p bo'ladigan bo'lsa, chegarasini belgilab o'tishimiz kerak. Agar bitta qator bo'ladigan bo'lsa, chegara belgilash shart emas. Masalan, mana hozir rang qilib ko'rsataman. Soni kiriting deyapti, bir soni. Mana bitta foiz s qilib qo'yamiz, qarang. Ekran qatorlashtirib olamiz, lekin ko'rinish uchun bir deb turdim, yana bir deb chiqadi, ya'ni tegidagi qatorni o'ziga o'zlashtira oldi. Xo'p, men endi if qilmayman deb, mana biz switch deb boshlaymiz. Switch dedimda, switchdan keyin mana ko'rayotgan bo'lsa, o'sha ekranda chiqyapti, bitta dona argumentni oladi qovusdan keyin. Switch oy deyman, ya'ni oyga nisbatan ifni ishlat degan ma'noda bo'ladi. Masalan, qovusni ochaman chunki juda ham ko'p qator ishlataman hozir men. Ya'ni switch doimda eshitgan bo'lsa, switch case dedim. Uning case'lari bo'ladi, ya'ni variantlar bo'ladi. Case deyman, masalan, agar u oy masalan nimaga teng bo'lsa, songa bo'lsa, sonda mana 1 deb yozaman. Agar qanaqadir bir harf bo'ladi, masalan, oy bo'ladigan bo'lsa, shu o'zgaruvchini nomini yozaman. O'zgaruvchi emas, belgini yoki sonni, masalan, 1 ga teng bo'lib qolgan bo'lsa deyman-da, 2 nuqta qilaman. Nima bo'lsin, agar bir bo'ladigan bo'lsa, printf desin menga, masalan, yanvar so'zini chiqarsin. Hozir hech narsa qilib ketmayman, mana bitta fishkasi bor, ya'ni bitta narsa qilish kerak. Atletdan qo'ymayman, oxirida ko'ramiz nima bo'lishini. Mana shuni kopiyalab olaman, agar sizlarga xalaqit bermaydigan bo'lsa, mana nazarimda yetadi. 2ga, 3ga, 4ga, 5ga, 6ga, masalan, 7ga teng bo'lishi mumkin, 8ga teng bo'lishi mumkin, 9ga va 10ga va 11ga. Bizda yana
12 gəm tək bölüşü mümkün. Deməndə 12-ci ayın özədə dekabr. Həmən bir xəfə icralı çıxışsın. Mən edəm oylan toqılıb çıxamız indi. Bizə də 2-ci ayın mə gətəyin. Fevral. Mart. Aprel. May. İyun. İyul. Avqust. Təqdəli, təqdəli. Sentabr yazılır, öz birçələ qəşfəsən. Oktabr yazılır. Nayabr. Mənə qorulik bizə 12-də keş üçün yazıb aldıq. Məsələn, ağızı mən hazır qorəsli bitti xətali gedən, əşə xətali üçün işləyibiz. Oram bitti clear qoramış, çünki ağız xətali bizə torun qoruş üçün. Məsələn, sonu kərtin dedim, torun məsələn, mən bərək razaman qor deyiləm, mənə çıxardı. Həm məsələn çıxardı da şədənə, həm məsələn. Yəni, siz üçün əqin əqsəsi var ki, ümumət üçün ədə Məsələn, switch vəmdə kildə. Dəyəgə, mən printf sonu kırtın digən, məsələn, bir rəqırtdım. Bir rəqırtgəm nəkə, mən bu oy digən uzgar uçuqə bir uzlaşdır olədi. Yəni, oy deyən bir bolədi. Oy deyən bir bəgən nəkə, həm tükə bir sonu tutuşədi. Yəni, oy gəni nisbətən digən ərsə, yəni, bir gəni nisbətən bolədi. If digən, mən tutan dağlar səkət oldu. Düşün, nəsə, səvə qəlbə, nə? If if duatı yəni bəttı məsələn ay duatı de tənk-tənk 2-gə tənk bəsə ok duatı əgər məsələn məmətdə true dəb oldu bələn bizə ki if qaçan işləydi bizə də məmə qoğusu içi true bəgənədi şündə məmə ay 1-gə tənk bəldi məmə qoğusu içi bizə də true-gə tənk bəb qaldı şündə yəni rast gən qiymət bəb qaldı dəlçə xəmmə keysləyəm true-gə işləb getişədi Həm məsə turuq özgürəm, mən məsə çünki çıxı turuq qoq qoq, hər bitti özgər üçüdür. Mən mənə xoğalat olam, uçuramız və sənə uçurdum deyilik. Həm məsələn, switch içində təsavvq qalik. Məsələn, bir digən özgər üçü kəldi dedik doğru, mən məmətdə özələdi. If oy bir getəyin bəsə, dedim de, mənə oy digənlərsə, mən birinci özgər, birinci birə aldı. Oy bir getəyin, zinə çıxdı dedi, mənə mən mənə turuq dəb aldı. True dəb o gəndən ki, o true qəyədə bizə də 100 bərdə, case 1-də 100 bərdə, case 1-də 100 bərdən ki, bəyə dəyəm true, bəyə dəyəm true, bəyə dəyəm true, bittiz bir mərtdə salışdırədi, yəni true bu məqən üçün bir mərtdə salışdırədi və dəlşi və yəqəç printf, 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 xəmməs işlək etib qalədi. Şunun üçün bizə nəmə işlətəmizdə, switch case-i, hər bittə switch case-i alıqırdan, məsələn, mən bu adam, mən true Nəsələn, hər bir təqatoriyə qoy çıxamız indi. Mənə, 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 mənə. Mənə indi işlətəmiz. Dəsələn qalamız. Məsələn, Tursan qızdım. Aprel özü çıxatdı. Məsələn, 5-6 son qazdım, ignoz çıxatdı. Əndi yəni, bir sual toqladı. Məsələn, foydalarını uçu, keyislərdə bölməkən sonu qırızıb qatacaq, yəni, nəsə var. Yəni, şuna qəngi son qırızadı ki, keyis 12 geçə böldü, məsələn, 0 qırızdı, yox ki, minus son qırızdı, yox ki, 12-dən qatda son qırızdı deyimizə. Məsələn, 15 qırızdan burası dəsər işləmədi. Şun cəydə, bizə də switch keysi, yəni, bitti içədə nəsəsi var. Nə deyilədi bu? Argument də bəlməydi. Əyəl, şunamızda qənədə imtiyazı var deyilik. Default deyən var. Yəni, əksincə, yəni işləməsə, mobada işləmi qasa deyəndə default etdi, printf-sin. Siz mədədəqəm xat. Mən əncə default funksiyası, yəni mobada şu keyslərimiz turgan elementləgə ten bəlməyə qasa deyəndərsə yətənə qəbələdi. Təng olədi, siz rəd, yən, ay, bizim kalendərdə
Mavcut emas deyirik. Bundan olup geyim break koyacağım şartı var. Çünkü default bugün vaxtı dastur avtomatik tükiydi. Default içi de break board için sen boladı. Mesela abiş. Siz kırıtken ay bizim kalenderde mavcut emas yazı çıxdık oluyen mesela. Hoş. Switch geçişim de ibarat idi. Polisiyle bitti. Boşuna seni korup koyamaz. O sana sonunu kırtın genç oydu. Onu bize de ne kadar basın. Point C'di basın. Yani çar sıfatı da kabul kısın. Yeni mamadan bize bir kıyımız değil mi? Onu da kıp çıkarmız. Onu da kabul et. Yani belgi görünüşü de kabul et de şimdi. Hem aslında oturayım belgi. Onu da kıyım. Mesela bir kırtaman yan vardı da. Mesela hazma tor şuna çar konucu getirmedim. Siz kırtken ayım kalenderde mavcud emasdi. Hangi neticeden çıkarıp beredi. Hop. Xullas kalom switch case mana shu narsalardan iborat edi. Juda ham oson narsa, juda ham qiyin emas. Shunchaki nimalarga kerak bo'ladigan bo'lsa, shu bizada kodni qisqartirish yordam beradi va if else larni kamroq ishlatishimizga, ko'rganda mediga tegmaydigan kod yozishimizga ham yordam beradi. Bittasini eslatib o'taman. Aynan hozirgacha videoni ko'rgan bo'lsanglar, juda ham zo'r foydalanuvchi ekansizlar. Mana shunaqa foydalanuvchini yaxshi ko'raman, sababi videoni oxirigacha hamma ham ko'rolmaydi. Manfaat olgan bo'lsanglar, o'zingizga biror narsani eslagan bo'lsanglar, bitta narsa so'rayman. Like bilan podpisga bosib qo'ysangiz, savollaringiz bo'lsa, bemalol kommentariyada yozishingiz mumkin. Hozircha tekin. Hozircha tekin. Sabab bilasizlar, O'zbekistonda YouTube'da monetizatsiya ishlamaydi. Ishlagan taqdirda ham manfaat pisichiklarim kam, monetizatsiya hech qanaqa qiyin ham bermaydi. Shunchaki men YouTube uchun kontent olaman, biron bir inson manfaat olishi uchun kontent qilaman. Qo'llab qo'yasiz degan umiddaman. Xayr salomat bo'linglar, sizlar bilan onlayn assistent bo'ldi. Sog' bo'linglar, salomat bo'linglar. Keyingi darsda ko'rishguncha.